bir sevabım var. Təhsili zayıf. Çünkü imkanım yoxdur. Bir de ben akşam hazırlığa gidiyorum. Hazırlığa koya bilmirəm. 8. sinif tələbəsinin. Kanalımıza Şəmkir rayon sakini Əskərov Cahangir Osmanoğlu müraciət edərək deyir ki, bir müddət öncə yol idarəsində işləyirdi, lakin həmin idarədən işdən çıxarılandan sonra sosial yardımını da kəsiblər. Oğlu ilə bağlı da hərbi komissarlıqdan onun yoxlanışı üçün Bakıya aparılması ilə bağlı məktub gəldiyini, lakin övladını hansı pulla aparacağını deyir. Vətəndaş vəziyyətinin acınacaqlı durumda olduğunu, nə edəcəyini bilmədiyini deyir. Nə deyək vallah, tək ümidimiz yuxarı qurumlarda oturan məmurların vicdanına qalıb. Ümid edirik ki, tezliklə məsələ ilə bağlı bir tədbir görürlər və ailəyə öz yardım əlini adiyyatı qurumlar uzatacaq. Mənim əskər otağın Yurosmanı olan Şəmkir rayonunun Seyfi Həkəmində yaşayıram. Xahiş edirəm. Məmurlarımızdan, o uşaqlı kəsən məmurlardan, o sözlə yardım müşahidə edən məmurlardan, yəni bir anlıq biz kəsələ özün yerinə qoysun. Mən qalası işləyirdim, özgün şirkətdə işləyirdim, yol dairəsində. Həmən şirkətlə məni çıxartdıram. Sosialım da kəsirdi. Evdə 5 baş küfətə baxıram. Dünən mənə bayankomatdan belə bir kağız gəlibdi. Deyir ki, uşağını Bakıya apayın. Mən uşağımı nəyin aparım Bakıya? 3 evladım var. Tərsiz, zəif. Çünki imkanım yoxdur. Bir de ben aşağıma hazırlığa gidiyorum. Hazırlığa koya bilmirəm. 8. sinif tələbəsinin. Xahiş edirəm. Bu barədə bir təbii görəsiniz.